Əgər apteklərdə ləvazimat çatmasa, hökumət istifaya gedəcək. Belarus Prezidenti Aleksandr Lukaşenko COVID-19-un yayıldığı şəraitdə tibb işçiləri üçün fərdi qoruyucu vasitələrin çatışmazlığı yaranacağı halda hökumətə istifaya göndərməkdə hədələyib. Mən baş nazirə və hökumətə xəbərdarlıq etmişəm. Əgər həftənin sonunda məsul şəxslər mənə məruzə etsələr ki, apteklərdə, mağazalarda və ya xəstəxanalarda həkimlərin müdafiəsi üçün ləvazimat çatmır, hökumət olmayacaq, başqalar işləyəcək, deyə Lukaşenko bildirib. Я премьер-министра предупредила правительство, если только к концу недели ответственные люди мне доложат, что чего-то не хватает где-то в магазинах, аптеках или в больницах, особенно для защиты врачей, правительства не будет. Будут работать другие. Это безобразие, что мы чего-то не можем сделать. Слушайте, маску эту несчастную не можем шить для населения в этих аптеках.